Maliyyə bazarlarına Nəzarət Palatası kompensasiya məbləğinin sorğulanması xidmətinə başlayıb. Son xəbər.az, oxu.az istinadla xəbər verir ki, xidmətdən Palatanın saytına daxil olaraq istifadə etmək mümkündür. Palatanın saytının problemli kreditlərin həllinə dair məlumat hissəsində kompensasiya məbləğinin sorğulanması pəncərəsi yaradılıb. Bank müştərisi adını və porunu daxil etməklə alacağı kompensasiya məbləğini öyrənə bilər. Kompensasiya məbləğinin sorğulanması xidmətinin işə salınması kompensasiya alacaq vətəndaşların siyasının hazır olduğuna işarədir. Bundan əvvəl Maliyyə Bazarlarına Nəzarət Palatasının saytında vətəndaşların devalvasiya nəticəsində banka olan borclarının silinən hissəsi ilə bağlı siyahı yerləşdirəcəyi açıqlanmışdı. Prezident İlham Əliyevin uğurlu sosial siyasəti nəticəsində ölkəmizdə daim güclənən sosial təminat sisteminin əhatə etdiyi əhali qruplarından biri də uşaqlardır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən son xəbər.az-a verilən məlumata görə, Azərbaycanda ondan çox sosial müavinət növü vardır ki, məhz uşaqların sosial müdafiəsinə yönəlib. Belə ki, hazırda sağlamlıq imkanları məhdud 18 yaşadək uşaqlar, şəhid ailələrinin və müharibə əlillərinin, 5-dən çox uşağı olan qadınların, müddətli həqiqi hərbi xidmət qulluqçularının uşaqları, valideyn himayəsində məhrum olmuş uşaqlar aylıq sosial müavinətlə təmin edilirlər. Həmçinin, az təminatlı ailələrin 1 yaşadək uşaqlarına aylıq sosial müavinət, yeni doğulan uşaqlara görə isə bir dəfəlik müavinət ödənilir. Çernobıl Atom Elektrik Stansiyası qəzası nəticəsində 1-ci və 2-ci qrup əlil olmuş, yaxud vəfat etmiş valideynlərin uşaqlarına, ha belə Çernobıl qəzası nəticələrinin aradan qaldırılması iştirakçılarının dispanser qeydiyyatında olan uşaqlarına da müavinət verilir. Ailə başçısını itirmiş ailələrə də aylıq sosial müavinət və ya əmək pensiyası ödənilir ki, həmin ailələrin üzvlərinin böyük əksəriyyətini, ha belə ünvanlı sosial yardım alan ailələrin üzvlərinin 50%-dən çoxunu uşaqlar təşkil edir. Valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların qəyyumları aylıq sosial müavinətlə təmin edilirlər. Sığorta olunanlara da 3 yaşadək uşaqlara qulluq edənlərə görə müavinət ödənilir. Qeyd olunan müavinətlərin mütəmadi olaraq artırılması təmin edilir. Dövlət başçısının 25 fevral 2019-cu il tarixli sərəncamı bu istiqamətdə növbəti və əhəmiyyətli adımın atılmasına imkan verib. Belə ki, sərəncama əsasən aprelin 1-dən sağlamlıq imkanları məhdud 18 yaşadək uşaqlar üçün müavinətin məbləği 82 manatdan 150 manata çatdırılmaqla həmin uşaqlara qulluq edənlər üçün də prezidentin aylıq təqaüdü 50 manat təsis edilib. Eyni zamanda sərəncamla 5-dən çox uşağı olan qadınların hər uşağına görə müavinət 33 manatdan 55 manata, müddətli həqiqi hərbi xidmət qulluqçularının uşaqları üçün hər uşağı görə müavinət 68 manatdan 100 manata, uşaqların qəyyumları üçün müavinət 61 manatdan 100 manata, ailə bəsini itirməyə görə müavinət hər ailə üzvü üçün 68 manatdan 80 manata, yeni doğulan uşaqlara görə bir dəfəlik müavinət 109 manatdan 200 manata çatdırılıb. Son xəbər.az, keçmiş təhsil naziri, Azərbaycan Milli Elmlər Akademiyasının Riyaziyyat və Mexanika İnstitutunun direktoru Misir Mərdanovun müsavat.com-a verdiyi müsahibəsini təqdim edir. Misir müəllim, sabiq səhiyyə naziri Əli İnsanov əfv olunandan sonra onun bir sıra keçmiş komanda yoldaşlarından reaksiya gəlib. Sizin münasibətiniz çox maraqlıdır. Yox, mən bu barədə danışmaq istəmirəm. Hətta Əli Nağıyev də sabiq səhiyyə naziri barədə danışıb. Hansı ki, vaxtı ilə Əli İnsanovun münasibətlərində problemlər var idi. Hamısını izləyirəm, oxuyuram, amma mənim onların heç biri ilə işim yoxdur. Allah işlərini xeyr eləsin. Əli İnsanovu Qərbi Azərbaycanlıların axsaqqalı kimi təqdim edirlər. Buna reaksiyanız necədir? Olsun, özü bilər. Belə hesab edənlər etsinlər. Bəs siz necə hesab edirsiniz? Qərbi Azərbaycanlıların axsaqqalı kimdir? Valla, vaxtı ilə Heydər Əliyev olub. İndiki prezidentimizin də həm ana-babası, həm də ata-babası oradandır. Vəssalam, xalqın da böyük əksəriyyəti onlara səs verib. Ona görə də hesab edirəm ki, başqa axsaqqal axtarmağın mənası yoxdur. Düşündüm, deyəcəksiniz, heç mənim də yaşım az deyil. Yox, mən heç zaman elə söz demərəm. Mövcud situasiyada regional amil qabardanlara sözünüz nədir? O, bizim ümumi işimizin ziyanınadır. Azərbaycanın ziyanınadır. Azərbaycanı bölgələrə bölmək olmaz. Bir Azərbaycan var, qurtardı getdi. Siz də uzun müddət təhsil naziri vəzifəsində çalışmışsınız. Nazirliyə işə qəbul məsələsində regional amilə yer ayırdınızmı? Qəti şəkildə, heç bir zaman.
kim istəyirsə siyahıya baxa bilər, görər kim var, kim yox. Heç bir zaman elə bir hal olmayıb. Bu gündə mənim iş təcrübəmdə elə bir şey yoxdur, olmayıb da. Misir müəllim, hər halda sizin də təcrübəniz və yaşınız az deyil. Görüşmək imkanı yaransa, həm keçmiş həmkar, həm həmyerli olaraq Əli İnsanovla nə məsləhət verərdiniz? Şəxsən mən bu yaşda yenidən siyasətə qayıdıb, siyasətlə məşğul olmazdım. Mən olsam, Allah eləməsin, amma məşğul olmazdım. Kişimlə məşğul olardım. Alimim, alimliklə, həkimim, həkimliklə. Nəyə lazımdır? İndi mənim 73 yaşım var. Təzədən gedib yenidən kiməsə qoşulmaq, mənə elə gəlir ki, bu yanlışlıq olardı. Nə olubsa olub, qurtarıb daha. Belə çıxır ki, Əli İnsanov həbsdən çıxandan sonra keçmiş olsun deməmisiniz? Yox, mənim onunla heç bir əlaqəm olmayıb. Ölkədə son zamanlar geniş vüsət alan islahatlar dalğası bütün sahələrdə olduğu kimi məhkəmə hüquq sistemində də yeniliklərin olacağı ilə bağlı fikirləri gündəmə gətirib. Qeyd edək ki, sözü gedən məsələ ilə bağlı ölkə başçısı İlham Əliyev açıq şəkildə bildirib ki, məhkəmə hüquq sistemində köklü dəyişikliklərə zərurət var. Bu dəyişikliklər necə və hansı şəkildə özünü göstərməlidir? Konstitusiya Araşdırmalar Fondunun prezidenti, Azərbaycan Respublikası prezidenti yanında Əf Komissiyasının üzvü, keçmiş millət vəkili və hüquqşünas Əli Məmməd Nuriyev son xəbər.az açıqlamasında məhkəmə hüquq sistemindəki islahatlar barədə fikirlərini bölüşüb. Onun sözlərinə görə ilk növbədə bu istiqamətdə qanunvericilik bazası möhkəmləndirilməlidir. Əli Məmməd Nuriyev bildirir ki, ölkə başçısı bu ilin əvvəlində Nazirlər Kabinetinin illik hesabatı ilə bağlı keçirdiyi iclasda bu məsələyə toxunub və deyib ki, məhkəmə hüquq sistemində köklü olaraq dəyişikliklərə ehtiyac var. Bu çıxışından dərhal sonra yeni qanunlar, qərarlar və sərəncamlar qəbul olundu. Xatırlayırsınızsa, 2016-cı ildə Konstitusiyaya əlavə və dəyişikliklər edildi və bu dəyişikliklərin fəlsəfəsində idarə etmənin daha da təkmilləşdirilməsi dururdu. Prezidentin çıxışı idarə etmə sisteminin köhnəldiyini, tamam dəyişməyə zərurət olduğunu və yeni idarə etmə sisteminə keçməyi nəzərdə tuturdu. Hüquqşünas hesab edir ki, əgər ölkəyə investisiyaların kütləvi axınmasını zəruri hesab ediriksə, sahibkarlıq mühitinin inkişafını arzulayırıqsa, o zaman məhkəmə hakimiyyəti ilə bağlı islahatlara böyük zərurət var. Əli Məmməd Nuriyev qeyd edib ki, məhkəmə hakimiyyətinin müstəqilliyinin təmin edilməsi və ümumilikdə prosedurların sadələşdirilməsi vacibdir. Hakimlərin müstəqilliyinin qanuna dayanaraq artırılmasından və təmin olunmasından söhbət gedir. Hüquqşünas hesab edir ki, sistemdəki nəzərdə tutulan dəyişikliklərin kökündəki problemlərdən biri də psixoloji amillərlə bağlıdır. Məhkəmədəki tərəflərin maraqlarının təmin olunması o şəkildə baş verməlidir ki, qərarın ədalətli olması təəssüratı insanlarda formalaşsın. Fond rəhbəri eyni zamanda hakimlərin əmək haqlarının əhəmiyyətli dərəcədə artırılmasının vacibliyini də qeyd edib. Əli Məmməd Nuriyev vurğulayıb ki, bu sahədə çalışan insanların mövcud əmək haqları onların ədalətli qərar qəbul etməsinə təsir göstərir. Onun sözlərinə görə, hakimlərin maaşı ən azı 5000 manata dək artırılmalıdır. Bundan əlavə hakimlərin sayının da artırılması məsələsinə bir daha baxılmalıdır. Məhkəmə aparatında işləyən hakim köməkçiləri və katiblərin də maaşları artırılmalıdır. Hazırda onların əmək haqları 400-500 manat arasında dəyişir. Bu əmək haqqı ilə peşəkar hüquqşünasların qorunub saxlanması mümkün deyil. Hüquqşünas xüsusilə qeyd edib ki, məhkəmə və hüquq sahəsindəki öncəliyimiz ilk növbədə kadr hazırlığı və hüquq təhsilinin keyfiyyətinin artırılması olmalıdır. O, işə qəbulla bağlı ekspert kimi iştirak etdiyi proseslərdə bu istiqamətdə ciddi problemlərin olduğunu da əlavə edib. Amerika Birləşmiş Ştatlarında işgüzar səfərdə olan Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, BMT Baş Katibinin müavini, BMT-də Sülhməramlı Əməliyyatlar Departamentinin rəhbəri Canab Jean-Pierre Lacroix ilə görüşüb. Müdafiə Nazirliyindən Publika.az-a verilən məlumata görə, Lacroix Azərbaycanın indiyədək sülhməramlı əməliyyatlarda, xüsusilə Əfqanıstanda həyata keçirilən missiyada fəaliyyətlərini və beynəlxalq təhlükəsizliyə dəstəyin davamlı olaraq Cənubi Sudan Respublikasında Azərbaycan hərbçilərinin iştirakını yüksək qiymətləndirib. General Polkovnik Zakir Həsənov BMT-nin sülhməramlı əməliyyatlarına tövbə verən dövlətlərin müdafiə nazirləri səviyyəsində keçiriləcək görüşdə iştirak etməkdən məmnunluq hissi keçirdiyini vurğulayıb.
regiondakı hərbi-siyasi vəziyyətə toxunan Müdafiə Naziri Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi barədə məlumat verərək, Ermənistanın BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinin tələblərinə məhəl qoymamasını BMT Baş Katibi Mavininin diqqətinə çatdırıb. Müdafiə Naziri bildirib ki, Azərbaycan münaqişənin sülh yolu ilə həllinə sadiqdir. Lakin, eyni zamanda ölkəmiz BMT-nin xartiyasına uyğun olaraq öz torpaqlarını istənilən vasitə ilə azad etmək hüququnu özündə saxlayır. Azərbaycanda sabaha gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeoroloji Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan son xəbər.az-a verilən məlumata görə, martın 28-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman, gecəyə doğru isə çiskinli olacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 5-7, gündüz 11-14, Bakıda gecə 5-7, gündüz 12-14 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 763 mm civə sütunu, nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Azərbaycanın rayonlarında sabah hava əsasən yağmursuz keçəcək, lakin gündüz qərb rayonlarından başlayaraq yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-6, gündüz 12-17 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə şaxta, gündüz 0-5 dərəcə isti təşkil edəcək. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev və Ermənistanın Baş Naziri Nikol Paşinyanın növbəti görüşünün yeri və vaxtı açıqlanıb. Bu barədə sonxəbər.az-a Azərbaycan Xarici İşlər Nazirliyi mətbuat xidmətindən məlumat verilib. Məlumata əsasən, ATƏT-in Minsk qrupunun həmsədrlərinin təklifi əsasında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistanın Baş Naziri Nikol Paşinyanın Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli üzrə müzakirələr aparmaq məqsədi ilə 29 mart tarixində Avstriyanın paytaxtı Viyana şəhərində görüşünün keçirilməsi barədə razılıq əldə olunub. Daxili İşlər Nazirliyinin Maliyyə Plan İdarəsinə yeni rəis təyin edilib. Sonxəbər.az-ın oxu.az istinadən verdiyi məlumatına görə, bu barədə müvafiq əmri Daxili İşlər Naziri General-Polkovnik Ramil Usubov imzalayıb. Əmrə əsasən bu vəzifəyə polis polkovnik leytinantı Ramil Baloğlanov təyinat alıb. O, bundan əvvəl Maliyyə Plan İdarəsinin rəis mavini vəzifəsində çalışıb. İdarədə məlumatı təsdiqləyiblər. Qeyd edək ki, bir müddət əvvəl Ramil Usubovun əmrinə əsasən Daxili İşlər Nazirliyini Maliyyə Plan İdarəsinin rəisi polis polkovniki Səxavəddin Abdullayev təqaüdə göndərilib. Prezident İlham Əliyev Lənkəran rayonunun Hinikan-Mamu Stasiyavar avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sonxəbər.az xəbər verir ki, sərəncamla 11 min nəfər əhalinin yaşadığı 5 yaşayış məntəqəsini birləşdirən Hirikan-Mamusta Siyavar avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 2,9 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Azərbaycanda əmək haqlarının yenidən artırılması həyata keçiriləcək. Big.az xəbər verir ki, bunu yap.org.az açıqlamasında millət vəkili Musa Quliyev deyib. O bildirib ki, minimum orta aylıq əmək haqları, pensiyalar artacaq, yeni iş yerləri açılacaq. Bütün bunlar əhalinin sosial rifah halının güclənməsinə, ölkəmizi sosial rifah dövlətinə gətirib çıxaracaq. 2019-cu il həyatımıza sosial müdafiə və sosial rifah ili kimi daxil olub. 2019-cu ilin ilk 2 ayında sosial sahədə atılan addımlar heç də təsadüfü, hər hansı impulsiv qərar deyil. Bu addımlar planlı Azərbaycan dövlətinin sosial-iqtisadi inkişafına uyğun, dövlət büdcəsinin imkanlarına, hazırlanan proqramlara uyğun həyata keçirilir. Son imzalanan sərəncamlar da 1 və ya 2 ayın işi deyil. Onların üzərində aylardır ki, iş gedib. Prezident də bəyan etdi ki, 2019-cu il əhalinin sosial müdafiəsi sahəsində xüsusi bir il olacaq.
yəni 2017-ci il iqtisadiyyatımızın sabitləşməsi, 2018-ci il iqtisadi inkişaf, 2019-cu il isə sosial inkişaf və rifah ili kimi xalqımızın tarixinə düşəcək. Azərbaycan Respublikasında problemli kreditlərlə bağlı elektron portal hazırlanıb. Sonxəbər.az, Publika.az istinadla xəbər verir ki, portalda fiziki şəxs ona hesablanmış kompensasiya məbləği ilə yanaşı, güzəştə görə kompensasiya məbləğinin azaldılan hissəsi, kompensasiyasının cari borclarının ödənilməsinə yönəldilən və vətəndaşa çatan hissəsi, həmçinin restrukturizasiya edilmiş, güzəştin şamil olunacağı cari kreditlər barədə məlumatlar var. İşləmə mexanizmi isə belədir. Borcu olan şəxs şəxsiyyət vəsiqəsini və mobil nömrəsini qeyd edəcək. Telefona şifrə gələcək və həmin şifrəni qeyd etməklə məlumatlara daxil olacaq. Maliyyə Bazarlarına Nəzarət Palatasının əməkdaşı Orxan İsmayılov deyib ki, kreditləri ödəmiş şəxslər onlara düşəcək kompensasiyanın necə hesablandığı və hesabına yatırılan pul barədə dəqiq məlumat əldə edəcəklər. Onun sözlərinə görə, portalda vəsaitin yatırıldığı bank kart hesabı göstəriləcək. Restrukturizasiya ilə bağlı məlumatlar da eyni portalda öz əksini tapıb. Diqlas Ticarət Mərkəzində baş vermiş hadisə ilə bağlı zərər çəkən icarədarların rəsmilərlə növbəti görüşü keçirilib. Sonxəbər.az, Qafqaz İnfonun görüşdə iştirak edən əməkdaşının verdiyi xəbərə görə görüşdə Prezident Administrasiyasının regional idarəetmə və yerli özünü idarəetmə orqanları ilə iş şöbəsinin müdiri Zeynal Nağdəliyevin müavini Hüseyn Mövsümov, Nizami rayon icra hakimiyyətinin başçısı Arif Qasımov və digər rəsmi şəxslər iştirak edib. Hüseyn Mövsümov bildirib ki, Prezidentin tapşırığı ilə hər bir vətəndaşa dəyən ziyana görə dövlət tərəfindən kompensasiya ödəniləcək. Bunun üçün komissiya yaradılacaq və icarədarlara dəyən ziyan obyektiv, ədalətli şəkildə hesablanacaq. Sahibkarlara gəldikdə bir daha demək istəyirəm ki, dövlət onların yanında olacaq. Onlara artıq bu məlumat verildi. Maliyyə dəstəyinin göstərilməsi operativ qaydada təşkil edilməlidir və müvafiq göstəriş verilib. Eyni zamanda burada da qeyd olunduğu kimi onlara güzəştli şərtlərlə kreditlər verilməlidir. Dəymiş ziyan dəqiq hesablanmalıdır. Onların bugün fəaliyyətdə olan digər ticarət mərkəzlərində yerləşdirilməsi ilə bağlı tədbirlər görülməlidir ki, işsiz qalmasınlar. Sonxəbər.az xəbər verir ki, bunu Prezident İlham Əliyev Bakının Nizami rayonundakı ticarət mərkəzində baş vermiş hadisə ilə əlaqədar keçirdiyi müşavirədə çıxışı zamanı deyib. Beləliklə hesab edirəm, görülmüş və görüləcək tədbirlər nəticəsində sahibkarlar bir daha görəcəklər ki, dövlət hər zaman onları dəstəkləyir. Azərbaycanda sahibkarlığın inkişafı geniş vüsət alıb və ölkəmizin gələcək uzunmüddətli, dayanıqlı inkişafı böyük dərəcədə sahibkarların fəaliyyəti ilə bağlıdır. Azərbaycanda indi sahibkarlar sinifi yaradılıb. Sahibkarlar müxtəlif sahələrdə, həm istehsalatda, xidmət və ticarət sektorlarında çox fəal işləyirlər. Əlbəttə ki, dövlət onlara həm siyasi dəstək, həm də maliyyə dəstəyi verir. Bildiyiniz kimi, güzəştli şərtlərlə 2 milyard manatdan çox kreditlər verilmişdir. Ağır günlərdə, bədbəxt hadisə baş verdikdə, dövlət hər zaman onların yanındadır və onların yanında olacaqdır, deyə dövlət başçısı əlavə edib. Dünyanın hər yerində belə hadisələr olur. Müvafiq olaraq qarşısının alınması istiqamətində addımlar atılır. Dünyanın inkişaf etmiş ölkələrində sığorta mədəniyyəti formalaşıb. Azərbaycanda da bu sistem var. Məsələn, icbari tibbi sığorta və digər sığorta formaları mövcuddur. Ölkəmizdə 5 məcburi sığorta forması var. Gələcəkdə əmlakın sığortalanması halı da geniş şəkildə tətbiq ediləcək. Bunu report açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbli deyib. O bildirib ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyev müdrik addım ataraq Diqlas Ticarət Mərkəzindəki yanğınla bağlı məsələni nəzarətə götürdü. Sahibkarlara dəymiş ziyana görə kompensasiya ödənilməsini tapşırdı. Təsəvvür edin, o insanların hər biri fəlakətlə üzləşiblər, əmlakları yanıb, işsiz qalıblar. Prezident belə humanist addım ataraq onlara qayğı göstərmiş oldu. Bu, bir daha göstərdi ki, Prezident xalqın yanındadır. Dövlət başçısı bu cür addımları zaman-zaman atıb. Biz bunu yüksək qiymətləndiririk. Diqlas Ticarət Mərkəzində baş vermiş hadisə ilə əlaqədar yaradılan komissiyanın tərkibində Daxili İşlər Nazirliyinin əməkdaşları da olacaq. Sonxəbər.az Azərtacı istinadən bildirir ki,
Bunu Bakının Nizami rayonundakı ticarət mərkəzində baş vermiş hadisə ilə əlaqədar martın 28-də Azərbaycan Prezidenti İlham Əliyevin sədrliyi ilə keçirilən müşavirədə Daxili İşlər Naziri Ramil Yusubov deyib. Ramil Yusubov məlumat verib ki, baş verən hadisədən dərhal sonra Daxili İşlər Nazirliyinin və Baş Polis İdarəsinin rəhbərliyi və şəxsi heyəti hadisə yerinə gedib və qarşıda duran vəzifələrlə bağlı operativ tədbirlər görüblər. Belə ki, yol polisi əməkdaşları yanğın söndürənlərin hadisə yerinə vaxtında və maneəsiz çatmaları üçün lazımi şəraiti yaradıb. 400 nəfərdən çox polis əməkdaşı hadisə yerində təhlükəsizlik tədbirlərinin təmin olunmasına cəlb edilib. Əhalinin oradan uzaqlaşdırılması, nəqliyyatın hərəkətinin məhdudlaşdırılması ilə bağlı zəruri tədbirlər görülüb. Nazir baş vermiş hadisə ilə bağlı müşahidə kameralarının qeydlərinin müvafiq qurumlara təqdim olunduğunu bildirib. Dövlətimizin başçısının tapşırığı ilə yaradılan komissiyanın tərkibində Daxili İşlər Nazirliyi əməkdaşlarının da təmsil olunacağını vurğulayan nazir tapşırıqların yüksək səviyyətə həyata keçiriləcəyini qeyd edib. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinə yeni rəis müavini təyin edilib. Bu barədə Daxili İşlər Naziri General Polkovnik Ramil Yusubov müvafiq əmr imzalayıb. Əmrə əsasən polis polkovniki Rəhim Novruzov baş idarənin rəis müavini təyin edilib. Xatırladaq ki, Baş Narkotiklərlə Mübarizə İdarəsinin rəis müavini olmuş polis polkovniki Fuad Məmmədli bu ilin fevralında tutduğu vəzifədən azad edilib. Fuad Məmmədli sabiq nəqliyyat naziri Ziya Məmmədovun qardaşı oğludur. Bugün Ali Məhkəmədə Real Partiyasının sədri İlqar Məmmədovun barəsində olan hökmdən verilən kassasiya şikayəti üzrə məhkəmə iclası başa çatıb. Hakim Əhməd Nur Məmmədovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Şəki Ağır Cinayətlər Məhkəməsinin onun haqqında çıxardığı cəzası dəyişdirilib. İlqar Məmmədovun şərti cəzası ləğv edilib. Belə ki, İlqar Məmmədovun cəzası 5 il 6 ay 9 günə endirilib və həmin müddət də çəkilmiş hesab olunub. Qeyd edək ki, İlqar Məmmədov və Müsavat Partiyası Başqanının keçmiş müavini Tofiq Yaqublu 2013-cü il yanvar ayının 24-də İsmayıllıda baş vermiş kütləvi ixtişaşların təşkilində ittiham olunublar. Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə İlqar Məmmədov 7 il, Tofiq Yaqublu isə 5 il müddətinə azadlıqda məhrum ediliblər. Ali Məhkəmənin plenumunda İlqar Məmmədov barəsində olan məhkəmə qərarından verilən kassasiya şikayətinə baxılıb. İlqar Məmmədovun barəsindəki kassasiya və apellyasiya instansiyaları məhkəmələrinin qərarları ləğv edilib və apellyasiya instansiya məhkəməsinə göndərilib. Şəki apellyasiya məhkəməsinin qərarına əsasən İlqar Məmmədov cəzasının çəkilməmiş hissəsi şərti cəza ilə əvəz edilib və o azadlığa buraxılıb. Daha sonra İlqar Məmmədov kassasiya şikayəti ilə Ali Məhkəməyə müraciət edib. O, barəsində bəraət hökmünün çıxarılmasını istəyib. Xatırladaq ki, Tofiq Yaqublu Prezident İlham Əliyevin imzaladığı məhkum edilmiş bir sıra şəxslərin əff olunması haqqında sərəncamı ilə əff olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Bakı şəhərinin Nərmanov rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sonxəbər.az-ın məlumatına görə sərəncamla Bakı şəhərinin Nərmanov rayonu ərazisində avtomobil yollarının yenidən qurulması işlərinin davam etdirilməsi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 6,3 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Azərbaycanda sabaha gözlənilən hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeoroloji Proqnozlar Bürosundan verilən məlumata görə martın 29-da Bakıda və Abşeron yarımadasında havanın buludlu olacağı, arabir yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq. Arabir güclənən şimal küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 4-6, gündüz 8-11, Bakıda gecə 4-6, gündüz 8-10 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi 766 mm civə sütunu, nisbi rütubət 75-85% olacaq. Azərbaycanın rayonlarında martın 29-da bəzi yerlərdə arabir yağış, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Bəzi yerlərdə duman olacaq. Qərb küləyi gündüz arabir güclənəcək. Havanın temperaturu gecə 4-7,
gündüz 8-12 dərəcə isti, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcə edək isti, gündüz 3-6 dərəcə isti təşkil edəcək. Nazirlik xəbərdarlıq edir ki, martın 29-u və 30-unda Bakıda və Abşeron yarımadasında arabir güclənən şimal küləyi əsəcək, fasilələrlə yağış yağacaq. Amerika Birləşmiş Ştatlarında işgüzar səfərdə olan Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, BMT Baş Katibinin müavini, BMT-də Sülhməramlı Əməliyyatlar Departamentinin rəhbəri Canab Jean-Pierre Lacroix ilə görüşüb. Müdafiə Nazirliyindən Publika.az-a verilən məlumata görə, Lacroix Azərbaycanın indiyədək sülhməramlı əməliyyatlarda, xüsusilə Əfqanıstanda həyata keçirilən missiyada fəaliyyətlərini və beynəlxalq təhlükəsizliyə dəstəyin davamlı olaraq Cənubi Sudan Respublikasında Azərbaycan hərbçilərinin iştirakını yüksək qiymətləndirib. General Polkovnik Zakir Həsənov BMT-nin sülhməramlı əməliyyatlarına tövhə verən dövlətlərin müdafiə nazirləri səviyyəsində keçiriləcək görüşdə iştirak etməkdən məmnunluq hissi keçirdiyini vurğulayıb. Regiondakı hərbi-siyasi vəziyyətə toxunan Müdafiə Naziri Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi barədə məlumat verərək, Ermənistanın BMT-nin Təhlükəsizlik Şurasının qətnamələrinin tələblərinə məhəl qoymamasını BMT Baş Katibi müavininin diqqətinə çatdırıb. Müdafiə Naziri bildirib ki, Azərbaycan münaqişənin sülh yolu ilə həllinə sadiqdir. Lakin, eyni zamanda ölkəmiz BMT-nin xartiyasına uyğun olaraq öz torpaqlarını istənilən vasitə ilə azad etmək hüququnu özündə saxlayır.